Baxın, indi balıq sevənlər bir balaca yaxına əyləşsinlər. Çünki danışacağımız mövzu sizin üçün çox maraqlı olacaq. Təkcə balıq yeməyi deyil, həm də balıq ovlamağı sevənlər. Bəli. Adamlar var ki, balığı sevirlər, amma tutmaqlar bəzən səksinə. Bizim isə indi balıqçı qonaqlarımız var. Onlar daha ətraflı bizə deyəcəklər. Yeri gəlmişkən tam mövsümüdür. Elə onlar da söhbət yaz, bir də payız. Balıq tutmaq istəyənlər nələri göz önünə almalısınız? Təqdim edin. Qonaqlarımızı təqdim edək. Azər Əliyev, Bakı Balıqçılar Klubunun sədri müavini və Ramil Yağnəliyev klubun üzvü. Hər birinizi bir daha salamlayıram. Xoş gəlmişsiniz. Hətta fikir verir, geyimlərində də var. Balıq var burada. Balıq ağzını açıb gözləyir. Nədən başlayaq? Birinci balıq ovu üçün nələri mütləq nəzərə almalıyıq? Birinci olaraq mövsümə nəzərə almaq lazımdır. Çünki əsas balığın tutulma vaxtları bizdə yaz və payız aylarına təsadüf edir. Çünki qış aylarında balıq adətən qış yuxusuna gedir, aktiv olmur. Onlar girirlər dibə, yatırlar. Hər balığın xüsusiyyəti var. Kimsə dibdə olur, kimsə daşların arasında. Yəni, aktiv olmurlar. Yayda da həmçin, havalar çox isti keçəndə balıqlar aktiv olmurlar. Payızda balıq qışa hazırlaşdığı üçün daha çox yemlənməyə başlayır. Yazda da qış yuxusundan ayılır, külü tökür, ondan sonra yenə balıqda belə deyilir bir ac olaraq yemlənmə ehtiyacı yaranır. Biz zətən belə fikirləşirdik ki, balıq ovlamaq üçün kilovu götürürsən, aparırsan, yetər. Amma sən bir gör bizim studiyamızda nə qədər balıq tutmaq üçün ləvazimatlar gəlir. Hətta baxın burada, görün nə qədər ləvazimatlar. Solda, sağda. Elə, Raməm, gəlin başlayıq və siz bizə izah edəyəsiniz. Bax, bu katerdən. Nədir bu kater? Mən daxil ola bilərəm mi bura? İcazə verirsiniz də. Ayqqabı ilə olar yoxsa? Buyurun, buyurun. Demək, gəldik bura. Nədən başlayıq? Sən hər şey sınaqdan keçirmək istəyirsən. Gəl, sən də qorxma, istəyirsən, gəl. Yox, qorxma, əlbəttə ki, qorxma. Baxaq, keçdik. Əsas o da yıxılmayaq. İndi siz bizə deyək. İki növbədə qayıqla dənizə açılırsınızsa, qayıqla balıqçılıq etmək istəyirsə, əvvəl təlimatları bilməlisiniz, təhlükəsizliyə riayət eləməlisiniz və hava şəraitini nəzərə almalısınız. Belə geyimdə yox, yəqin ki, bu geyimdə gəlməlidir. Kostyumda gəlmək biraz... Ov geyimdə rahat olar, daha da yaxşı olar. Və dənizə açılanda 2 dəniz milindən artıq getmək olmaz. Hava şəraitinə uyğun olaraq icazə verilir ki, dənizə girə bilərsən, girə bilməsən. Ona görə balıqçılıqda bir növ balıqçı növləri vardır. Biri də qayıqla balıqçılıqdır. Yəni, burada belə çıxır ki, biri qayıqı sürür. Digəri isə həmin prosesdə ova nəzarət edir? Həmin yerini tutandan sonra hər ikisi balıq tuta bilər. Hər ikisi. Demək, gəldin, sahildən nə qədər gedirsən qabağa təxminən balıq tutmaq üçün? 2 dəniz mili uzağı. 2 dəniz mili nə qədər təxminən? 3 kilometr 200 arası. 3 kilometr 200. Şuhayt qədərdir ki. Demə, onda Xəzər dənizində nəzərdir. Yəni, bu çaylar sırf dənizdir. Yəni, bu onu bir daha sübut edir ki, kör-körənə, yəni bugün mən istədim, durdum, balıq getdim, tutdum, bax, belə etmək olmaz. Ona görə marifləndirmə işləri böyük bir işdir. Odur ki, insanları mariflənirsin və mədəni balıqçılığa insanları cəlb edir. Adi insanlar bu kateri alıb gedib balıqçılıq edə bilərmi? Yoxsa icazə lazımdır bunun? Əvvəl peşəkar öyrənmək lazımdır, ondan sonra icazə. Yəni, belə icazə alıb, alırsan, gedirsən, mövsüm uyğun. Mütləq icazə almaq lazımdır sənə. Bax, tutaq ki, aldız, tutduz o balığı, hara atırıq onu? Sürücülük vəsiqəsi, bunun üçün. Hansı kateqoriya? Kateqoriya deyil, orada bu kiçik həcmli qayıqlara aid olduğu üçün imtihan verirsə sürücülük vəsiqəsi. Yoxşu, sürücülük vəsiqən yoxsa sən bu məsələyə, yox, mən yaxşı köməkliyim sənə baş üstə. Gəl buraya siz. Biz zəhmət, çox sağ ol, təşəkkür edirəm. Yaxşı, bax, bu nə maraqlıdır, getdik, tutduq, sonra nə inirik, hara atırıq o balığı. Demək, balığa gedəndə ilk növbədə fikirləşməlisən, mən nəyə görə gedirəm? Bir var, həvəs gedirsən ki, idman balıqçılığı edəməlisən, idman balıqçılığı edir. O, ucu evə gətirməyə nəzərdə tutulursan. Balığı tutub, sonra demək olar ki, selfie eləyib, buraxırsan. Adrenalini yaşamadır da yəni. Yəni, məsələn, bizim klubda da o videoları paylaşırıq ki, insanlar da mariflənsin ki, biz təbiəti qorumağa gəlmişik. Elə adamlar var, ümumiyyətlə, elə yaşanlar var. Bəli, var. Artıq bizim klubun o... Demək olar ki, bu təbliğatından sonra elə yanaşanlar daha da çox alır. Demək, biri var bundan və bunları bir fərqini izah edəyərdiniz? Bir söz deyim, məsələn, mən həmişə də demişəm, çox balıqçılar da bilir. Balığa getdin, çatdınsa, məkanı seçdinsə, birinci bunu açmalısın. Bunu açdın. Bəli, bunu açmalısın ki,
Vaxt itirmədən. Gəlin mən bir dənə. Yəni sonra gec olmasın. Atmaq deyəndə yəni bunu açıb hazır saxlamalısan yanında. Yanımda hazır elədim. İndi mən istəyirəm bunu atım. Atmasın deyir. Bunu atmasın deyir. Bu sırf yığmaq üçündür. Bax tilovu suya salıyandan sonra gec ola bilər. Aha. Balıq bir dəqiqədə düşə bilər, bir saatda da düşə bilər. Yəni onu əvvəldən hazırlamalısan ki, böyük balıq düşəndə sonra peşman olmasın. Hesab edək ki, katerdəyəm, qoyuram bura. Bax ki, bura. Qoydum bura, balıqları ora əlavə etmək üçün. Buradan sonra artıq atırıq. Bəli, balıq düşdü tilova, çıxardıb yaxına gətirəndən sonra onunla balığı çıxardırsan ki, balığın ağzı cırılmasın. Görürsən? Ənənəvi bir elmdir, bəli. Yəni, bəli. Nə qədər bilgin olmalıdır. Mənə bir isim arağına gəl. Siz bayaq dediniz ki, hər bir balığın özünün bir xarakteri var. Deyək ki, siz bunu da bilirsiniz artıq. Olurmu ki, məxsusi hansısa bir balıq üçün, misal üçün, ova gelirlər və mütləq onun gərək xasiyyətini biləsən ki, onun ovu da bir uğurlu alınsın. Bax, baxırsan, hansı balığı tutmağa getmişsən? Bəli. İdman balıqçılığında balıq ovlamanın bir neçə disiplinası var. Surf casting, carp fishing, feederlə balıq tutma, adi biz hamımız bilir, paplaboqla balıq tutma. Misal üçün, əgər biz carp sinifli çəkib balığı tutmağa gediriksə, biz artıq carp fishing-a aid olan ləvazimatları özümüzlə götürürük və ona aid olan, burada gördüyünüz əsas carp fishing ovuna aid olan ləvazimatlardır. Çünki carp fishing ovu bir neçə gün ovda olmağı tələb edir. Bu tilovla nə inəmək olar? Bu tilov siz götürdüyünüz sırf surf casting. Surf casting bu dəniz üçün, yəni dənizdən atış üçün. Amma bu tilov carp fishing üçün nəzərdə tutulur. Bunu yəni belə açırsan, bəli, bu açılır belə, açılır, buradan bərkidilir. Başlandı, məsələn, balıq düşəndə belə yığılmağa başlayır. Balığı çəkmək üçün. Amma bunun məsələn, əks istiqamət edir. Yox, belə atırsan, atır, uzaq məsafəyə gedir, balıq düşəndə başlayırsan bunu belə çəkirir, balığı sahilə gətirməyə. Bəs onu ağırdırsa, balığın çəkisi, onda gərək... Yox, əslində, çəkiyə uyğun da bu rilləri seçmək lazım. Çünki bunların ölçülərindən, balaca ölçüsünə tutmuş, böyük ölçüsünə kim var. Hətta okyanda böyük balıqlar tutulanda. Yaxşı, qızıl balıq çıxmayıb hələ qarşınıza. Yox. Yaxşı, bunları da izah edərdiniz. Bu nə üçündür? Bunlar sırf kamp şəraitində qalan, misal üçün, bir neçə gün qalanda bu qaz sobasıdır. Burada yemək pişirilir. Yox, qazlandır, qaz balığına taxılır burada. Qaz şey, bu qab-qacaqlarıdır yemək üçün. Burada misal üçün bu ağır quruşun yüklərdir. Deməli, yemi uzağa göndərmək üçün. Biz bunda gözətçi deyirik. Nəyə görə? Misal üçün, bu belə buradan tilov atlandan sonra belə sallanır ipdən. Balıq fıranda bu reaksiya verir, oynayır. Yaxşı, adı üçün, ya yuxarıq. Siz misal üçün söhbətə başımız qarışıbsa, birdən o dəyidirsə, dəyidirsiniz ki, balığın gəlir. Söhbətə baş qarışanda iş bunda gəlir. Siz orada o qurğuşundan yükü göstərdiniz. Baxın, burada çamadanda da bir xeyli ləvazimat var. Yəqin ki, bunlar da. Bəli, hər hamısının öz təyinatı var. Və çadırımız da var, çadırımızı da görürük. O sudur da, yəqin ki, içməli su üçün kanteyni, Hər əsinin öz təyinatı var. Məsələn, bu götürdüyünüz yük kanalda balıqçılıq eləmək üçündür. Yox. Bəli. Azər müəllim göstərdiyi yük dənizdə balıqçılıq eləmək üçündür, amma bunlar kanalda balıqçılıq eləmək üçündür. Bunların hamısında öz təyinatı var. Dənizdən yəqin ki, müəllim, dənizdə balıqçılıq var, kanaldakı balıqçılıq arasında bir fərq var da. Tamam, fərqli. Çoxdur fərqli. Çox fərqlidir. Yaxşı, bu su üçün nə üçündür bu, dediniz bax? Əl yumağa, bəli, su. Aladım, aladım. Yaxşı, bu çadırda da gecələmək. Bəli, gecə birdən ayılar, şirlər gəldisə. Onlar balıqçını tanıyır, çox yaxın gəlir. Tanıyırlar. Şimdi biz təbiəti qoruyuruq, təbiətin keşiyindəyik. Sırf bizim Bakı Balıqçılar Klubunun amalıdır. Təbiəti qorumaq, sağlam həyat yaşamaq. Ümumiyyətlə, balığa ova çıxanda, bax, neçə gün orada qalırsınız? Yəni, əgər karp balıqçılığına çıxırsansa, ən azından 3 gün, 2 gün, 3 gün orada qalmaq lazımdır ki, həm reliefi tutduğun şəraiti, balıqları yeri yemləmək, balıqları oraya cəlb eləmək üçün. Bəs ov edəndə icazə, neçə kiloya qədər icazə verilir misal üçün? Bu dəqiqə 5 kiloya qədər icazə var. 5 kilo? Hər bir balıqçının 5 kilo. Bəs hər dəfə gedəndə neçə kilo ilə qayıdırsınız? Dedir, siz 3 kilo ilə qayıdırsınız, 1 kilo ilə, yoxsa 200 qram, 100 qram. Balıqçını da qayıda bilirik. Əsas odur ki, biz gedib balıqçını verir. Nəsə tutub gətirirsiniz, mütləq? Əsas, məsələn, biz baxırıq, əgər kürüsü varsa, o balığı buraxırıq. Buraxırsınız. Yəni, sırf yenə deyim, gedilmişiksə, əgər balıq tutub gətirir evdə yiyək,
onu nəzərə alırıq. Çürü varsa onu bıraxırıq. Bəli, yəni artımı davam etsin. Yoxsa bəli, ölçüləri var, qanunda ölçüləri var. Hansı balıq neçə santimetr tutub evə gətirmək olar. Bəs o biz filmlərdə görürdük və ya Sovet dövründə o böyük torlar var idi. Belə atırdılar belə bir dənizə və ya çaya oldu. Bir jürə qədər balıqlar gəlir. Onlar tamam başqa bilinir. Sənaye balıqçılığına aid olurlar. Onlar da il ərzində, onlara da qadağa var, onlara icazə verilən vaxt var. Bəli, məsələn, il ərzində biz həvəskar balıqçılara 2 ay qadağadır, may, iyun ayı. Amma sənaye balıqçıları torlar üçün maydan sentyabra qədər qadağadır. Onların o da başqa bir. Heç qoy keçsə daha sizə yaxınlaşırlar bu klubda qaydalarla bütün bu qaydaları öyrənirlər və gedirlər həvəskarcasına. Bəs özünüzlə gəncləri aparırsınız misal üçün yeni başlamaq istəyən? Bəli, yeni başlamaq istəyən kluba qatılır, sual verir, qatılmaq istəyir. Yəni təcrübədə göstərir. Bəli, bəli, göstərir. Hələ biz ona görə də əlavə şeylər, məşqlər keçiririk ki, kim istəyir gəlsin. Öyrənsin, yəni cəlb olmaq çox gözəl. Biz sizə uğurlar arz edirik. Klubun fəaliyyətində maraqlı, bax, belə yeniliklər həmişə tamaşaçılara, balıq sevərlərə və ya balıq tutmaq istəyənlərə təqdim etməyə hazırıq. Oldu ki, balıq olamaq istəyənlər, ümid edirəm ki, lazım olan informasiyaları götürürlər. Sağ olun, təşəkkür edirik. Balıqçılıqdan elə söhbət etmişkən, biz 50-ci illərdə Lənkəranda, bax, balıqçılıq prosesi necə gedib, bunu sizə izlədəcəyik. Məncə, bax, bizim qonaqlara da maraq olacaq. 50-ci illərdə Lənkəranda necə balıq tuturdular Sovet dövründə? Gəlin, baxaq. Lənkəran rayonundakı Vatutin adına kalxoz, Azərbaycanda Sovet hakimiyyəti qurulmasının 36-cı il dönümü şərəfinə balıq ovu planını vaxtından əvvəl yerinə yetirmişdir. Balıqçılardan Yakov Qunayevski və Yusif Tağıyev bu işdə xüsusilə fərqlənirlər. Yalnız Qunayevskinin manqası aprelin 9-una kimi devlətə 430 sentr balıq təhvil vermişdir. Kalkozda balık ovu devam edir. Bu gördüğünüz gayri adı balık ise yalama balıkçılı safhozunda tutulup Bakı buzxanasına gönderilmiştir. Uzunluğu 3 metr, çəkisi isə 489 kilogramdır. Balıq zavodunda ondan 300 kilogram məmulat hazırlanacaqdır.